Tibb yarazı bölmələri idarəetmə birliyinin tabeləindəki tibb məsələlərində məcburi tibbi sığortanın tətbiqindən əvvəlki dövrlə müqayisədə minimum vəzifə maaşı alan ixtisaslı həkimlərin aylıq vəzifə maaşına 800 manat məbləğində sabit həvəsləndirici əlavələr tətbiq olunmaqla əmək haqqı 2019-cu illə müqayisədə orta hesabla 3 dəfə artıb. Pravda.az xəbər vericisi bu barədə ötən gün Təbbin strateji təhlil və inkişaf departamentinin strategiya Belayihalar şöbəsinin müdürü Fəqan Həsənzadə deyib. Qeyd edilən artım ölgə üzrə əhalinin orta aylıq əmək haqqından 1.5 dəfə yüksəkdir. Avropada bu rəqəm orta aylıq əmək haqqına nisbətdə 2-3 dəfədir. Bizim hədəfimiz bu rəqəmi 2 dəfəyə qədər çatdırmaqdır deyə vəlaq edib.